Bugün ülkemizde bayrak günü qeyd olundu. Respublikamızın her yerinde olduğu kimi Göyçay şəhərində de bayrak günü münasibetiyle bayrak yürüyüş geçirildi. Yürüyüşdə rayon icra hakimiyyətinin başçısı, rayonun digər məsul şəxsləri, o cümlədən rayon sakinləri və məktəblər iştirak ediblər. Ümid TV Azərbaycan kanalının mərkəzi Aran zonası üzrə bölgə müxbiri Rəşid Rüstəmovun məlumatına görə, bugünkü bayram tədbirinə hər il olduğu kimi rayon rəhbərliyinin xüsusi diqqəti sayəsində ciddi hazırlıq görülüb. Ümid TV olaraq Azərbaycan xalqını və dünya azərbaycanlılarını bayram günü münasibətə təbrik edirik. Rəşid Rüstəmov, Elşən Cəbiyev, Ümid TV.